Qohum evliliklərinin zərərləri ilə çoxumuz məlumatlıyıq. Nəsildə olan hər hansısa xəstəlik, qüsur bu zaman yox olmaq əvəzində daha da artır və bir nəsli əhatə edən kabusdan qurtulmaq qeyri-mümkünə çevrilir. Lakin yenə də təəssüflər olsun ki, Azərbaycanda yaxın qohumların belə evliliyi daha çox üstünlük təşkil edir. Ailələr bələd olduqları insanlar xatirinə bir ömürlük problemlə barışmağı sanki özlərinə borc bilirlər. Həkim genetik Zakir Bayramov məsələ ilə bağlı Kanal 10-a açıqlama verib. Demək, qohum evliliklərindən bağlı, ümumiyyətlə başa düşdüyümüz kimi və bildiyimiz kimi, ümumiyyətlə Azərbaycan kiçik bir populyasiyada yerləşir. Yəni, 10 milyon əhalisi olan dövlət ümumiyyətlə kiçik bir populyasiya hesab olunur və bizim böyük bir problemimiz ondan ibarətdir ki, bu kiçik populyasiyada qohum evliliklərin tezliyi həddindən artıq çoxdur. Yəni, gündə qəbul olunan 50 pasiyentdən, məsələn, 10 dənəsindən artıq biz qohum evliliyinə rast gəlirik. Və bu pasiyentlərindən böyük problemi nəsildə baş verən hər hansı bir qüsurlu doğulan uşaqların sayı və yaxud da ki, sonsuzluqla bağlı olan uşaqların sayı həddindən artıq çoxdur. Düzdür, bu məsələ ilə bağlı çox geniş danışılıb, müzakirə olunub Azərbaycan çərçivəsində. Amma təəssüflər olsun ki, yenidən yəni bu məsələlər hələ də öz aktuallığını qorumaqdadır. Mənim fikrimcə, burada böyük bir problem əslində valideynlərin üzərində düşür. Çünki valideynlərlə də biz dəfələrlə söhbət eləmişik, bunları izah eləmişik ki, məhz ailə qurmaqla bərabər bu ötüşə bilər deyilən bir anlayış olmamalıdır. Yəni, ötüşə bilməz. Gen elə bir xarakterdədir ki, düzdür. Bəzi genlər gizli nəslə ötürülə bilər, bəziləri isə birbaşa ötürülə bilər. Və sizin yaxın və yaxud da ki, uzaq qohum olmağınızdan asılı olmayaraq, onsuz da Azərbaycanda demək olar ki, uzaqdan uzağa bir çox insan, bir çox nəsillər, yəni özlərini bir-birlərinə qohumdurlar. Və bu genlərin tezliyi gec və yaxud da tez olaraq mütləq şəkildə özünü biruzə verəcək. Yəni bunlar mütləq şəkildə üzə çıxmalıdır və ümumiyyətlə genofondu qorumaq üçün, yəni ümumiyyətlə genofond böyük bir anlayışdır. Yəni bu dövlət səviyyəsində olan bir anlayışdır və genofondu qorumaq üçün onun təzələnməsi mütləq şəkildə olmalıdır. Genofond təzələnməlidir və yəni sağlam nəsli yetişdirilməsi üçün genofondun təzələnməsi məncə lazımlı bir şeydir. Təəssüflər olsun ki, hal-hazırda biz elə bunlarla mübarizə aparırıq və yaxşı ki, bəzi ailələr, məsələn, ailə qurmamışdan öncə də bizə yaxınlaşırlar qohum evliliklərə. Biz bunlara təbii ki, bir bənalı olaraq deyirik ki, bu mümkün deyil, yəni olmasa daha yaxşı ola bilər. Amma seçim təəssüflər olsun ki, yəni hələ ki, istəyə uyğun olaraq həyata keçirilməkdədir. Bu yönde hansısa bir işlər görülürünün, tərimdə kesildiğini görürsün? Biz demək olar ki, bu il ərzində Azərbaycanın bir 6-7 bölgəsində olmuşuq və bu barəsində həkimlərlə dəfələrlə görüşmüşük, düzdə əhali ilə görüşlərimiz olmur. Amma həkimlərlə, akuşer-ginekoloqlarla, pediatrlarla, neonatoloqlarla görüşürük, bu barədə söhbətlər eləyirik. Nə dərəcədə effektlidir, mən bilmirəm. Çünki Azərbaycanın böyük bir problemi odur ki, həkim özü də bir valideyindir və yaxud da ki, həkim özü də gələcəkdə həyat yoldaşı seçəcək bir şəxsdir. Və problem orasındadır ki, biz bunların arasında da belə bir problemlərlə rastlaşırıq.